Azərbaycan şəxsiyyətinə salam. Kütləvi informasiya vasitələrinin işi diqqət mərkəzində söhbət onların işinin həm keyfiyyətinin artırılmasında, həm də ki, ümumiyyətlə lazım olan yerdə, lazım olan anda və vacib xəbərlərin verilməsi ilə də bağlıdır. Və digər tərəfdən nəzərə almaq lazım ki, bir qayda olaraq çap mətbuatının da problemləri diqqətdən yayılmış. Bəli, 21-ci əsrdir, rəqəmsal texnologiyalar, bütün bunların hamısı ilə mübarizə aparmaq, sözün yaxşı mənasında təbii ki, çap mətbuatı üçün problemlər yaradır. Amma çap mətbuatı mütləqdir. Xarici ölkələrin təcrübəsinə nəzər salanda görürük ki, həqiqətən də dünyanın bir sıra ölkələrində çap mətbuatına maraq və diqqət bəzən rəqəmsal texnologiyalardan da üstündür. Elə bu istiqamətə danışmaq niyyətimiz var və elə ona görə də Media Agentliyinin şöbə müdürü Natiq Məmməd də bu gün real intervyudadır. Natiq Məmməd, hər vaxtınız xeyir, xoş gəlmişsiniz. Təşəkkür. Natiq Məmməd, həqiqətən də hərdən belə təəssürat yaranır ki, artıq rəqəmsal texnologiyalar, internet, saytlar və s. və ilaxır və bunun müqabilində 90-cı illərdə çox belə böyük marağımıza səbəb olan qəzetlər yavaş-yavaş sanki diqqətdən kənarda qalır. Belə təəssürat yarana bilər. Hər halda, mən bilirəm ki, media agentliyi müsabiqələr elan edir və bu dəfə media agentliyinin media subyektləri üçün elan elədiyi müsabiqədə oxudum fərqli məqamlar var idi və orada hansısa bir yenilikləri də görməmək mümkün deyildi. Məhz həm o fərqli məqamlar, həm də ki, yeniliklərlə bağlı nə demək mümkündür? Təşəkkür edirəm, İlqar müəllim. Elə sizin sualda qoyduğunuz fikri davam etdirmək istəyirəm. Belə bir stereotiplər var ki, əvvəllər yəni bu fond idi, kütlə informasiya vasitələrinin dövlət dəstəyi fondu. Amma deməli, cənab prezidentin sərəncamı ilə bu ilin yanvarın 12-sində mediada islahatların dərinləşdirilməsi haqqında fərman imzalandı və həmin fərmana uyğun olaraq Medianın İnkişafı Agentliyi yaradıldı. Ona görə mən düşünürəm ki, bizim həmkarlarımızda da artıq o köhnə stereotiplərdən bir qədər kənara çıxaq. Çünki burada agentlik publik hüquqi şəxsdir və onun kifayət qədər böyük məsuliyyəti var və missiyası var. Bu, yalnız çap mediasını əhatə eləmir. Deməli, medianın bütün spektrlərini əhatə eləyir və biz çalışırıq ki, işimizdə və ümumiyyətlə hazırladığımız konsepsiyalarda onların cəmiyyətə tanıdılmasında yeni alətlərdən, yeni anlayışlardan istifadə edək ki, bu işin miqyası hamı üçün anlaşılan olsun. Deməli, media agentliyi az öncə bugün demək müsabiqə elan etdi. Bu sadəcə yenə həmin o stereotiplərin olduğu müsabiqə kimi deməli qavranılmamalıdır. Çünki bütün o yaxşı ənənələri saxlamaq şərti ilə yeni tendensiyalar, xüsusən də informasiyanın sürətlə ötürülməsi və bununla əlaqədar olaraq yaranan bir sıra müasir tendensiyaların hamısı nəzərə alınıbdır. Bu baxımdan bu müsabiqə siz düzgün qeyd etdiniz ki, öz yenilikləri ilə diqqəti cəlb eləyir. Və müsabiqə şərtləri ilə tanış olarkən və əvvəlki deməli müsabiqə formatları ilə müqayisə eləyəndə biz burada dəfələrlə ilk dəfə sözündən istifadə eləyə bilərik. Yeri gəlmişkən ilk dəfə elə onlayn media, yəni web saytlar üçün də müsabiqə elan olunubdur. Bu medianın yeni bir deməli segmentidir, yeni bir təzahür formasıdır və medianın gələcəyi bununla bağlıdır. Rəqəmsal texnologiyaların inkişafı. Biz ənənələri qorumaqda maraqlıyıq, amma mühafizəkar deyilik, yeniliklərə açığıq və Azərbaycan mediasının istər çap mediası olsun, istər onlayn media hal-hazırda bizim yəni ki, əsas fikrimiz cəmləşəcək iki aspekti yəni vurğulamaq istəyirəm. Çünki müsabiqə çap və onlayn media üçün elan edilibdir. Bunlar hamısı nə qədər yeniliklərə açıq olarsa, nə qədər müasir çağırışlara adekvat reaksiya göstərərlərsə, Azərbaycan mediası da və təbii ki, onun xidmət etdiyi Azərbaycanın informasiya mühiti daha sağlam, daha rəqabətə davamlı olar.
Bayaq qeyd etdiyim kimi, Cənab Prezidentin bu il yanvar ayının 12-sində imzaladığı fərman mediada islahatların dərinləşdirilməsi adlanır. Azərbaycan mediası qarşısında dayanan məsələlər təkcə müasir çağırışlarla bitmir. Eyni zamanda bir sıra deməli, öz funksiyalarını yerinə yetirməkdə ciddi addımlar atılmalıdır. Media islahatı cəmiyyətin gözləntisidir, medianın gözləntisidir və çox belə ümid verici haldır ki, dövlətin istəyi və medianın istəyi bu məsələdə üst-üstə düşür. Burada bir həmrəylik hiss olunur və bu həmrəylik də bizə bir növ ruh verir ki, media islahatlarının dərinləşməsi istiqamətində daha ciddi, daha əhatəli işlər görə bilək. Bugün çap mediası üçün müsabiqə elan olunubdur. Deməli, mən yenilikləri sadəcə olaraq diqqətə çatdırmaq istəyirəm. Əvvəllər müsabiqədə iştirak üçün deməli, qəzetlərimizdən tələb olunurdu ki, yalnız yazılar təqdim etsin və bunlar ekspert qiymətləndirilməsindən keçsin. İndi isə müsabiqə elan olunan deməli, günə qədər ki, son 3 aylıq dövr ərzində qəzetin hər ay üzrə 2 nömrəsini biz tələb edirik. Yəni, burada təkcə söhbət o qəzetin yazısını qiymətləndirməkdən getmir. Biz onu meyarlar üzərində də işləmişik ki, qəzetin yaradıcı işi kompleks şəkildə qiymətləndirilsin. Bəli, ümumi qəzetə qiymət verilsin. Burada söhbət yazıların jurnalistika standartlarına uyğunluğundan da gedə bilər. Burada söhbət peşəkarlıq məsələlərindən gedə bilər. Burada eyni zamanda İlk dəfə olaraq yenə də biz bunu həməcə istifadə edəcəyik deməli bu müsabiqələrlə bağlı fikirlərimizdə qəzetin tərtibatına da qiymət veriləcəkdir. Dizayna da qiymət veriləcəkdir. Bəli. İkinci isə onlayn media ilə bağlı müsabiqə elan eləmişik. Bildiyiniz kimi, yəni bu son dövrlər Azərbaycanda onlayn media kifayət qədər inkişaf edibdir. Düzdür, bunun hamısını biz dərininə, keyfiyyətə doğru gedən inkişaf hesab edə bilmərik, təəssüf ki. Amma günümüzün reallığı bundan ibarətdir. İnsanlar informasiyanı ən çox deməli, onlayn media və xüsusən də onların sosial şəbəkələrə bağlı aktiv səhvələrindən alırlar. Bu baxımdan biz, yəni ki, Azərbaycan mediasının mənzərəsi deyərkən, onun əsas tərkib hissəsi məhz onlayn media ilə bağlıdır. Və Azərbaycan mediasının, ümumiyyətlə, dünyada informasiyanın ötürülməsi onlayn medianın sürətli inkişafı ilə bağlıdır. Biz təbii ki, buna biganə qala bilmərik. Ona görə də Azərbaycan onlayn media deməli, resurslarının web saytları üçün də müsabiqə elan etdik. Qəzetlərə şamil edilən bəzi prinsiplər eyni zamanda web saytlara da şamil edilir. Çünki hər ikisi yaradıcı deməli, jurnalist məhsul olduğuna görə, amma fərqli nüanslar da var. Web saytlar isə müsabiqə elan olunan günə qədər son 3 ay ərzində onlar bizə deməli Google Analytics hesablarına yazılı giriş verəcəklər. Biz o giriş əsasında saytın monitoringini aparıb onun ümumi reytingi müəyyənləşdirəcəyik. Hərçənd ki, onun müəyyənləşdirməyi meyarları da müsabiqə şərtlərində tam şəkildə göstərilibdir. Və bundan sonra deməli həmin o 3 ay ərzində aylara bölünərək ən çox oxunan, ən çox baxılan 5 deməli kütləvi informasiyanı biz təhlil edəcəyik. Burada üzrsə bir məqam mütləq çıxmalıyam. Etiraf eləyək ki, bir sıra saytlar var ki, onlar yalandan oxucu sayının artırılmasına bağlı rəqəmləri dəyişməkdə pərcardırlar. Bəli. Belə məqamların qarşısının alınması üçün hansısa bir addımlar atılırmı? Təbii ki, belə saytlar pərgardırlar. İndi biz də jurnalistik və biz də bu yəni ki, müxtəlif ekspert səviyyələrində bu meyarlar düşünülübdür. Deyim sizə ki, çox uzun müddətli gərgin bir əməyin nəticəsidir. Biz əvvəlcə Azərbaycan mediasının mövcud durumunu təhlil etdik. Onun bütün aspektlərini deməli, nəzərdən keçirdik və qarşımıza duran çağırışlar, bizi gözləyən məsuliyyətli məqamları təhlil edərək bu nəticələrə gəlib çıxmışıq. Yəni, bu bir gündə o ərsiyə gələn məsələlər deyil. Yalanlara hazırsınız, onların qarşısını asanlıqla kəsə biləcəksiniz. Onların qarşısını kəsmək üçün, yəni bu asan olmasa da, birincisi, yəni süni intellektdən irəli gələn müəyyən aqregatorlardan istifadə olunacaqdır. Digər tərəfdən isə biz öz nüfuzlu peşəkar ekspertlərimizin rəyinə güvənəcəyik.
İstər qəzet, istər çap, istər online media deməli kontenti 20 ballıq sistemlə qiymətləndiriləcəkdir. Tutaq ki, burada fərqli nüans ondan ibarətdir ki, qəzetdə jurnalistika prinsipləri, Azərbaycan dilinin standartlarına əməl edilməsi, copy-paste və digər bunun miqdarının müəyyən edilməsi fərqlidir. Amma hər ikisində tutalım dizayn qiymətləndiriləcəkdir. Tutalım ki, online media fake news-un və müəllif hüquqlarına dərəcədə əməl edilməsi məsələsində diqqət yetiriləcəkdir. Materialın orijinallığına fikir veriləcəkdir. Və eyni zamanda qəzetlərdə olduğu kimi saytların da tərtibatı yəni ki, təhlil olunacaqdır. Müəllif, çox vacib məqamlardır. Söhbət copy-paste-dan, söhbət müəllif hüquqlarının qorunmasından gedir. Bir qayda olaraq saytlar götürdüm, xəbəri qoydum. Götürdüm, xəbəri qoydum və mən səhifəmi düzəltdim, işini bitmiş hesab edirəm. Faktiki belə çıxır ki, məhz bu müsabiqə artıq çox sayda saytın sadəcə olaraq nəinki müsabiqədən kənar, ümumiyyətlə kənarda qalmasına gətirib çıxara bilər. Etiraf eləyir, elə saatlar var ki, yalnız götürür, qoyur xəbəri. Deməli, İlqar müəllim, bizim müsabiqələrdə biz çalışırıq ki, ciddi media subyektləri iştirak etsinlər. Azərbaycan ictimai rəyində həqiqətən jurnalist prinsiplərinə uyğun fəaliyyət göstərən media subyektləri qatılsın və bunun üçün də bizim sadəcə olaraq şərtlərimizi biz təklif edirik. Şərtlərimiz yəni nədən ibarətdir? Siz dediyiniz məsələ tutaq ki, saytlar üçün bizim şərtimiz budur ki, gün ərzində onun xəbər lentində 20 xəbər olmalıdır minimum. Və bu xəbərlərdə o orijinallıq və öz təfəkkürünün məhsulu olan xəbərlər öz təqdimatı təbii ki, üstünlük təşkil etməlidir. Digər tərəfdən, qəzetlərdə də həmçinin bir il ərzində müntəzəm çıxmalıdır və həqiqətən də ictimai-siyasi yükü olan materiallar üstünlük təşkil etməlidir. İkinci aspekt burada əmək intizamı ilə bağlıdır. Biz redaksiyalar, qəzet redaksiyaları qarşısında müəyyənləşdirmişik. Redaksiya heyəti olmalıdır, işçi və hətta eyni zamanda bu aid edilir saytlara da ən azı 3 nəfərdən ibarət onun redaksiyası olmalıdır. Və biz o saytlara, qəzetlərə maliyyə yardımı ayıracaqsa, o ayırdığımız maliyyə yardımının da təyinatı üzrə xərclənməsi üçün orada müəyyən bir kriteriyalar müəyyənləşdirilibdir. Məsələn, jurnalistin minimum əmək haqqı orada 600 manat məbləğində müəyyənləşdirilibdir. İndi biz detalları mən diqqətinizə çatdırmaq istəyirəm. Tutaq ki, həftəlik qəzetlərə aylıq 5000 manat, gündəlik qəzetlərə 15000 manat nəzərdə tutulub maliyyə yardımı göstərilməsi. Amma bu sadəcə olaraq elə vəsait verildi və biz gözləmə mövqeyində dayandıq, belə pasiv mövqe göstərdik, belə olmayacaqdır. Qəzetlər arasında biz rəqabət yaratmaq istəyirik. İstəyirik ki, qəzetlərimiz həm oxucu qazanmaqda, həm də özləri bir arasında bir rəqabət olsun, tərpəniş olsun ki, uzun müddətdə formalaşmış belə bir ətalət mühiti artıq silkələnsin. Qəzetlər, bunun üçün biz qəzetlərə bonus deməli, sistemi təqdim edirik. Nə qədər çox onun abunəçisi olarsa fiziki şəxslərdən, biz həmin abunəçilərin ödədiyi məbləğ həcmində qəzetlərə bonus verəcəyik. Bunlar onlar üçün maraq yaratmalıdır. Digər tərəfdən, çap mediasının onlayn versiyasını dəstəkləmək kimi belə bir prinsipial müddüya əks tapıbdır bu müsabiqə şərtlərində. Əgər qəzet istəyirsə ki, saytını yenidən qursun, onda biz ona birbaşa 5000 manat məbləğində yardım ayıracaq və növbəti ilin sonuna qədər bu məbləğ 3000 manat olacaqdır. Əgər tutub eyni məsələlər, prinsiplər onlayn mediaya da biz aid edirik. Onlayn media üçün də aylıq 3000 manat nəzərdə tutulubdur vəsaitin ayrılması. Bu da tək kontentin zənginləşdirilməsi deyil. Peşəkarlığın artırılmasına xidmət edəcək, əmək intizamını gücləndirəcək, Azərbaycan internet istifadəçisi daha keyfiyyətli materiallarla tanış olacaqdır, Azərbaycan informasiya müharibəsində mövqeyini daha da gücləndirəcəkdir. Yəni, burada hədəflər kifayət qədər genişdir, əhatəlidir və bu məsələlərin əksəriyyəti də bizim istinad nöqtəmiz olan kütləvi informasiya vasitəsində dövlət dəstəyi konsepsiyasında öz əksini tapıbdır. Və eyni zamanda konkret vəzifə olaraq mediada islahatların dərinləşdirilməsi haqqında Cənab Prezidentin fərmanında bu yol müəyyənləşdirilibdir. Ümumiyyətlə, biz bu məsələyə bir kompleks və ətraflı yanaşsaq, Azərbaycan cəmiyyətinin, mediasının uzun müddətdir gözlədiyi, ümid bəslədiyi media islahatlarının
əsas tərkib hissəsi elementlərindən biri kimi qiymətləndirilə bilər. İslahat dedikdə burada eyni zamanda dərhal mənim yadıma da gözümün qabağında media haqqında qanun cümləsi gəlir bu dayanır belə və bəlli məsələ ki media haqqında qanun da bizi çox daha yenilənməli və biz mətbuat işçiləri üçün çox vacib məqamlardan biridir. Burada istər vəziyyətdən yenə də çıxış eləyərək mən bu sual verirəm. Jurnalist vəsiqəsinin verilməsindən tutmuş ta ki ən vacib olan məqamlara qədər məs perspektiv planlar həmin o qanuna bağlı. Eləcə də agentliyin redaksiyalara verdiyi dəstəkdən sonra yarana biləcək perspektivlər və bütün bunların hamısı eyni zamanda media haqqında qanunla da uzlaşır. Bəli. O tərəfi də mənə maraqlıdır. İlqar müəllim, icazə versəydiniz birinci biz jurnalist vəsiqələri ilə bağlı məsələyə toxunardım. Çünki bunun ətrafında müəyyən bir spekulyativ məqamlar var idi. Biz bunu görmüşdük. Jurnalist vəsiqəsinin verilməsi bu birinci hadisə deyil Azərbaycan mediasının tarixində. Belə cəhdlər olubdur. Jurnalist vəsiqəsinin verilməsi nə deməkdir və nəyə hesablanıbdır? Birinci növbədə jurnalistin sosial portretinin müəyyənləşdirilməsinə, sosial statusunun müəyyənləşdirilməsinə və jurnalistin əsas imtiyaz və güzəşlərdən istifadə etməsi üçün imkanların yaradılmasına hesablanıbdır. Yəni, bu, hər hansı bir jurnalist fəaliyyətinin lisenziyalaşdırılması və ya məhdudlaşdırılması anlamında yozulması böyük təəssüf doğurur açıqın. Hərçənd ki, belə şeylər biz indi, belə nüanslarla biz qarşılaşmışıq, eşidirdik. Media haqqında qanun isə, bayaq qeyd etdiyimiz kimi, deməli, media sahəsində davam edən, başlayan, artıq start götürmüş və öz bəhrələrini verməkdə olan media islahatlarının əsas hüquqi bazasını təşkil edir. Bizim, yəni biz jurnalistlərin əsas qanunudur media qanunu. Bu qanunun hazırlanması üzərində kifayət qədər nüfuza malik işçi qruplar, ekspertlər çalışıblar. İnandırırsınız ki, bəlkə də onun hər cümləsi üstündə düşünən insanlar olub. Orada təsadüfü heç nə yoxdur və hamısı ciddi düşüncənin, təhlilin nəticəsidir. Media haqqında qanunun özü bir yenilikdir. Burada biz kifayət qədər yeni nüanslarla qarşılaşacaq. Bu vaxta qədər biz bilmirdik kütləvi informasiya və yaxud da informasiyanın fərqi nədir? Artıq jurnalist biləcəkdir bunun fərqini. Media subyekti, media özün bunların hamısına anlayış verilibdir. Və ən əsas məsələ, ən ümumdə məsələ, yəni ki, media subyektləri nədir və hansı kateqoriyalara bölünür? Media subyekti deyərkən qanun nəyi nəzərdə tutur? Bunlar hamısı ətraflı şəkildə qanunda öz əksini tapıbdır. Yəni, qanun aydın məsələdir ki, media islahatlarına dəstək üçün əsas bir ideoloji və hüquqi bizim vasitəmizdir, silahımızdır. Onun Milli Məclisdə müzakirəsi yəqin ki, ictimaiyyətin maraq dairəsində olacaqdır. Başqa müxtəlif fikirlər səslənə bilər. Təbii ki, bu fikirlərin də müzakirə etməyə biz həmişə hazırıq. Onu da gözləyək, hər halda mən çox böyük səbirsizliklə media haqqında qanunu gözləyirəm. Həqiqətən, çünki media təmizlənməlidir sözün hər iki mənasında. Amma məhz bu müsabiqəyə mən bir daha qayıtmaq istəyirəm. Niyə? Dediklərimizdə məndə belə bir təəssürat yarandı ki, məhz bu müsabiqə əslində qalsa istər çap, istərsə də rəqəmsal texnologiyalar üzərində işləyən media mənsubları üçün geniş perspektivlər açır. Və əgər sən həqiqətən də hansısa bir maddi sıxıntı yaşayırsansa, işi keyfiyyətini artırır, bunun müqabilində sənə dəstək gəlir maddi nöqtə nəzərdən. Və qalib oldunsa və salam, problemi yoxdur. Bəli. Yaxşı, sonradan bir dəfə, iki dəfə müsabiqələr olur və sonradan belə başqa bir məqam yaranmaz ki, mən hər dəfə müsabiqədə iştirak edim, yalnız müsabiqədə qalib gəlmək üçün işimin keyfiyyətini artırım. Sonradan yenə də necə varsa o köhnə amma köhnə tasarlaşı var. Bilirsiniz, İlqar müəllim, bu kütləvi informasiya vasitələrinin inkişafına dövlət dəstəyi konsepsiyasından irəli gələn məsələlər var. Təbii ki, biz bütün fəaliyyətimizdə bu konsepsiyanın müddialarına çıxış edirik. Burada kifayət qədər geniş, əhatəli və mütərəqqi bir müddialardır. Orada 19 istiqamət öz əksini tapıbdır. Media agentliyi də deməli, dəstəyi media subyektlərinə dövlət və cəmiyyət üçün əhəmiyyət kəsb edən layihələri həyata keçirməklə göstərir. Yəni, tutaq ki, biz
gündelik ve haftalık gazetelere maliyyə yardım ayıracağıq. Bu o demek değil ki, siz tutaq ki, gündə iki dəfə qəzet buraxa bilmərsiniz. Əgər biznes marağınız imkan verirsə, buyurun. Buna ancaq sevinə bilərik. İndi biz tutaq ki, saytların müəyyən qeyd eləmişik ki, ayırdığınız yardımla 600 manat minimal həddə maaş verilməlidir. İndi bu o demək deyir ki, siz ona, məsələn, 2000 manat maaş vermək istəmirsiniz işçinizə. Əgər biznes marağınız imkan verirsə, jurnalistin sosial müdafiəsini daha yaxşı təmin edə bilərsinizsə, buyurun. Biz buna ancaq sevinə bilərik. Və bu təbii ki, bir başlanğıcdır. Bayaq qeyd etdiyim kimi, media subyektləri bizdə qanundan 4 yerə bölünür. Audiovizual media subyektləri, çap, onlayn və informasiya agentlikləri. Mən sadəcə olaraq vaxtı, zamanı qabaqlamaq istəmirəm. Yəni ki, inşallah yaxın günlərdə bütün bu 4 media subyektinin hər biri öz işində media agentliyinin fəaliyyətini yəni pozitiv, yaxşı mənada hiss edəcəklər. İnşallah. Minnətdarım sizə Natiq müəllim. Çox sağ olun məlumatlara görə. Həmkarlarım başlamalıdır işləməyə. Təşəkkür. Uğurlar. Uğurlar. Çox sağ olun. Media agentliyinin şöbə müdiri Natiq Məmmədi Real intervyudə idi və Natiq müəllimlə danışanda həqiqətən də perspektivdə, heç olmasa bu ilin sonlarına yaxın mən saytlarda ümid edirəm ki, görmək istədiyimi görə bilərəm və etiraf edeyim ki, qəzet alıb sadəcə olaraq evdə ya səhər ya da axşam üstü belə açıb ekskluziv, hansısa bir gözəl analitik materialı oxumaq üçün darıxmışam. Və çox ümid edirəm ki, məhz media agentliyinin elan elədiyi bu müsabiqə bizi yenə də həmin dövrlərə qaytara bilər. Bu, keçmişə qayıdış deyil. Bu, sadəcə olaraq bizim media mənsublarının işinin daha da yüksək səviyyələrə qaldırması üçün atlan addımdır. Yaxşını pisdən ayırmaq vaxtı artıq gəlib çatır. Salamat qalın, əsas oldu.